Sən olsun dəyərli izləyicilər. Bol savaşlı və gərgin mübarizəli Yantmaz savaşı verilişi ilə qarşınızdayıq. Savaşçılarımızı və onlara azərkeşlik edən qonaqlarımızı çox da gözlətmədən buyurun savaş meydanına. Artıq bizim birinci turumuzun iştirakçıları savaş meydanımızdadır. Gəlin onları daha yaxından tanıyaq. Özünüzü tanıtın. Mən Abdullayeva Gülçin, Ağız Digah məktəbindən gəlmişəm. 14 yaşım var, 7-ci sinifdə oxuyuram. Çox gözəl. Buyur sən. Mən Süleymana Nicat, Ərmək Kəmi Tamorta məktəbindən gəlmişəm. 2005-ci ildən doğmuşam. 14 yaşım var. Elə isə mən sizi oyunun qaydaları ilə daha yaxından tanış edeyim. Buyurun, diqqət ekrana. Yantmaz savaşında hər komandada 2 nəfər olmaqla 2 komanda yarışacaq. Oyun 2 turdan ibarətdir. Birinci turda savaşçılar yantmaz deyəcəklər. Bir komandanın bir savaşçısının dediyi yantmacı rəqib komandanın savaşçısı təkrar edəcək. Birinci turun sonunda isə hər iki komandanın savaşçısı yantmaz savaşının aparıcısının dediyi yantmacı təkrar edəcək. Savaşçısı yantmacı daha tez və düzgün deyən komanda birinci turun qalibi olur. Oyunumuzun qaydaları aydındır. Bəli. Elə isə savaşımıza başlayaq. İlk olaraq Ərməki kənd orta məktəbinin savaşçısı Nicat başlayacaq. Nicat, hazırsan? Bəli. Yantmacın da hazırdır? Bəli. Hazırsan? Bəli. Başla. Haqqı haqqı gəlmiş, haqqı haqqından haqqını sınmış. Haqqı haqqının haqqını verməyəcə, haqqı haqqının haqqından gəlmiş. Haqqı? Yox, 1.8 saniyədə dedim bu yantmacı. Təkrarlamaya ehtiyac var yantmacı yoxsa bilirsən? Elə isə gözlə, mən başla deyən kimi. Hazırsan? Başla. Haqqı haqqıya getmiş, haqqı haqqının haqqını istəmiş, haqqı haqqının haqqını verməcə, haqqı haqqının haqqını almış. 3.97 saniyədə həm də səhv dedi, həm zaman, həm də səhv. Ona görə bir xal Ərməki kənd orta məktəbinin savaşçısı Nicata verildi. Təbrik edirəm. Sənin yantmacın hazırdır. Özünü hazırsan. Elə isə başla. Ayaxı çərşənbə axşamı gəlmişəm sənə çərşənbəçiyəm. Çərşənbəçisində çərşənbəçiyəm. Çərşənbəçimizində çərşənbəçiyəm. 4.94 saniyədə. Təkrarlamaya ehtiyac var? Xeyr. Bilirsən bu yantmacı. Elə isə başla. Ay çərşənbə axşamı gəlmişəm bugün sənə çərşənbəçiyəm. Çərşənbəçisində çərşənbəçiyəm. Çərşənbəçisində çərşənbəçiyəm. Səhvdir ayaxı. Aha, bəli. 5.28 saniyədə həm zamanda, həm də ay axır demədiyin üçün Alıcı Digah kənd orta məktəbinin savaşçısına verilir. Təbrik edirəm. Növbəti yantmacın hazırdır Nicat? Bəli. Özün də hazırsan? Bəli. Elə isə başla. Getdim gördüm bir bərbərdə, bir bərbər, o bir bərbər, bərbər bəyər dedim. Sən bərbər, bərbər, niyə bərbər bəyər deyirsən? Dedim, bərbər, atası bərbər, mən bərbər, atasını bərbər. Vaxtı ilə bərbər bəyərdiyi üçün mən bərbər, bərbər, bərbər bəyər edirəm. 8.19 saniyədə. Təkrarlama ehtiyac var. Asta bir şəkildə təkrarla. Getdim gördüm bir bərədə, bir bərbər, o biri bərbəri bərbər bəyirtir. Dedim sən bərbər, bu bərbəri niyə bərbər bəyirdirsən? Dedim bu bərbərin atası bərbər, mən bərbər atası bərbəli vaxtı da bərbər bəyirtdiyi üçün mən bərbər, bu bərbəri bərbər bəyirdirəm. 3 dəfə təkrarlamaq şansı var. Bir də təkrarlasın. Yox, bəsdir. Bəsdir. 8.19 saniyədə sən demişdin bu yanılmacı. Baxaq, sən neçə saniyədə deyirsən? Hazırsan? Elə isə başla. Getdim gördüm bir bərbərdə, bir bərbər, bir bərbər, bir bərbər dedi. Dedim, bərbər nə üçün bu bərbər, bu bərbər, bir bərbər dedi. Sən dedin, bu bərbərin atası bərbər, mən bərbərin atası bərbər, bərbər bəyətdiyi üçün indi mən bərbər, bu bərbər, bərbər bəyədirəm. Əgər sən adın. Düz dedi. Vaxtı ilə sözünü demədim. Qutarmadım. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Yantmaclar şifa xalq ədəbiyyatı nümunələri olduğu üçün fərqli mənbələrdə fərqli-fərqli ola bilir. Yəni, sən əsas burada rəqibinin nə tərzdə dediyi və sənin də o tərzdə təkrarlamağında. Rəqibin nə deyirsə, sən də onu təkrarlamalısan. 10.87 saniyədə sən, 8.94 saniyədə isə Nicat dedi. Bir xal Ərməki kənd orta məktəbinin savaşçısına verilir. Təbrik edirəm. Hazırsan, elə isə başla. Getdim orada bir dərdə 7 qaraqaşqa təpəli 8 keçi var. Dedim, ay 7 qaraqaşqa təpəli 8 keçi. Mənim 7 qaraqaşqa təpəli 8 keçimi gördün mü? Dedi, sənin 7 qaraqaşqa təpəli 8 keçi. Mənim 7 qaraqaşqa təpəli 8 keçimi 7 qaraqaşqa 8 basdı. 12.84 saniyədə təkrarlamaq ehtiyacı var. Bir də yoldaşın üçün asta bir şəkildə təkrarla.
Getdim, gördüm bir dərədə 7 qara qaşqa təpəl səkil keçi var. Dedim, ay 7 qara qaşqa təpəl səkil keçi. Mənim 7 qara qaşqa təpəl səkil keçimi gördüm. Dedi, sənin 7 qara qaşqa təpəl səkil keçim. Mənim 7 qara qaşqa təpəl səkil keçimin 7 qara qaşqa təpəl səkil bastı. Ehtiyac var, bir daha təkrar. 12.84 saniyədə sən demişdin. Baxaq, sən neçə saniyədə deyəcəksin? Hazırsan? Bəl. Elə isə başla. Getdim, gördüm, bu təpədə 7 səkil. 3.25 saniyədə deməyə çalışdın, amma yəni səhv dedin. Növbəti xalımız isə Alışdigah kənd orta məktəbinin savaşçısı Gülçinə gedir. Təbrik edirəm. Və xallarınız bərabər olduğu üçün indi mən bir yanıltma istəyəcəm və mənim dediyim yanıltmacı təkrar eləyəcəksiniz növbəli şəkildə. Hazırsınız? Bəli. Ocağı qılcımlandırma. Qılcımlandırsan da qılcımlandıracağım. Qılcımlandırmasan da qılcımlandıracağım. İlk olaraq hansınız başlamak istəyirsiniz? Hazırsan? Eləyəsə başla. Ocağı qılcımlandırma. Qılcımlandırsan da qılcımlandıracağım. Qılcımlandırmasan da qılcımlandıracağım. 6.56 saniyədə. 6.56 saniyədə dedin. Baxaq sən neçə saniyədə deyirsən? Çat hazırsan? Bəli. Elə isə başla. Ocağı qızıqlandırma, qızıqlandırma, qızıqlandırsan da ocağı qızıqlandırma. 7.9 saniyədə deməyə çalışsın ama deyəbim. Və ona görə də bir xal Alıcıgah kənd orta məktəbinin savaşçısı Gülçinə verilir. Təbrik edirəm Gülçin. Birinci turumuzun qalibi Alışdigah kənd orta məktəbinin savaşçısı Gülçin oldu. Təbrik edirik. Bir neçə saniyə sonra ikinci turumuzda görüşmək üzrə. Artıq biz ikinci turumuza keçid almışıq. İkinci turumuzun savaşçıları da savaş meydanındadır. Gəlin onları da daha yaxından tanıyaq. Bunun özümüzü tanışırız. Mən Zeynəl Aləm Qubarayın Alışdigah kənd tam orta məktəbindən gəlirəm. Buradan bütün müəllim kollektivimizi salamlayıram. Çox gözəl. İlk dəfədir müəllim kollektivinə salam göndərən şagird oldu. Buyur, sənə. Mən Süleyman Ana ilə Elbəriz qızı Ərmək kənd tam orta məktəbindən gəlmişəm. Mən buradan bütün sinif yoldaşlarımı, müəllim kollektivlərimi salamlayıram. Çox gözəl. Bir yeniliyə imza atdı. Sizi buna görə alqışlaya bilərəm. Hazırsınız? Oyunun qaydaları ilə sizi tanış etməyə ehtiyac var, yoxsa artıq hazırsınız. İkinci turda da birinci turda olduğu kimi qaydalar eynidir. Əgər ikinci turun sonunda hesab bərabər olarsa, həll edici tur, yəni üçüncü tur keçiriləcək. Və birinci turumuzda da Alışdigah kənd orta məktəbinin savaşçıları qalib olduğu üçün ikinci turumuzda da ilk olaraq onlar başlayırlar. Hazırsan? Hazırım. Elə isə başla. Ay, gələ qardaş, mənlə qarşılsan, sənlə qarşılacaqam. Mənlə qarşılmasan, sənlə gələ qardaş olacaqam. 4.59 saniyədə təkrarlamağa ehtiyac var. Bir də asta bir şəkildə yoldaşınca təkrarla. Ay göy ala qardaş, mənimlə qarşı olsan, sənlə qarşı olacağam. Mənimlə qarşı olmasan, sənlə göy ala qarşı olacağam. Bir də təkrarlaya bilər. 3 dəfə təkrarla. Yavaş yavaş. Ay göy ala qardaş, mənimlə qarşı olsan, sənlə qarşı olacağam. Mənimlə qarşı olmasan, sənlə göy ala qardaş olacağam. Bir də təkrarlaya bilər. Bir də təkrarlayacaq. Amma asla bir şəkildə, yəni yoldaşın anlayan bir dildə. Ay göy ala qarqa qardaş, mənimlə qardaş olsan, sənlə qardaş olacaqam. Mənimlə qardaş olmasan, sənlə göy ala qarqa qardaş olacaqam. Elə isə başla. Ay alqı. Ne bilmirsən. Ona görə də xal Alışdigah kənd orta məktəbinin savaşçısı Aləmə verilir. Aləm, təbrik edirəm. Və sənin Nailə yanıltmacın hazırdır. Özün də hazırsan. Təkrarla, narahat olma, sakit ol. Elə isə başla. Qara qaranı qara ilə qaralayırdı. Qaralanan qara qaradan qaralanırdı. 2.53 saniyədə. Təkrarlamağa ehtiyac var. Qara qaranı qara ilə qaralayırdı. Qaralanan qara qaradan qaralanırdı. Qara qaranı qara ilə qaralayırdı. Qara qaranı qara ilə qaralayırdı. Bir də təkrarlaya bilər. Təkrarlayayım. Qara qaranı qara ilə qaralayırdı. Qaralanan qara qaradan qaralanırdı. Qara qaranı qara ilə qaralayırdı, qaralanan qara, qaranı qaralayırdı. Qaradan qaralanırdı. Qara qaranı qara ilə qaralayırdı, qaralanan qara, qaradan qaralanırdı. Aha. Qara qaranı qara ilə
Hazırsan. Qara qaranı qarayla qaralayırdı, qaranan qara qaranı qarayla qaralayırdı. Demeye çalış, belki hatırlıyorsan. Qara qaranı qarayla qaralayırdı. Hazırsan, bu saniye uçandı. Başlayırsan, başla. Qara qaranı qarayla qaralayırdı, qaranan qara qaranı qara qaralayırdı. Düz olmadı. Düz olmadı bəli. 4.25 saniyədə deməyə çalışdın, amma deyə bilmədin. Ona görə də bir xal Ərmək İkəndə otomatiklərini salat etməliyik. Növbəti yanıtmacın hazırdır, Aləm? Hazırdır. Eləyəsə, başla. Getdim, gedim bir ağaca şirkətə, bir ağaca şirkət atıblar. Şirkətinə oddum, şirkətinə attım. Şirkətinə oddum, şirkətinə attım. 4.87 saniyədə bu, mən belə bilmədiyim bir yanıltmacı idi, təkrarlaya bilər. Getdim, gördüm bir ağayda şirkəti, o bir ağayda eşirkət asıblar. Şirkətini uddum, eşirkətini attım. Eşirkətini attım, şirkətini uddum. Hazırsan? Hazır. Eləyəsə, başla. Getdim, gördüm bir ağayda şirkəti asıblar, o bir ağayda eşirkəti. Eşirkətini attım, şirkətini uddum, şirkətini... 7.69 saniyədə təkrarlamağa çalışdım, amma təkrarlaya bilmədin və ona görə də bir xal Alışdigah kənd orta məktəbinin savaşçısına verilir. Xeyr, 2-1-di. Sənin növbəti yanıtmacın hazırdır. Hazırsan? Eləyəsə, başla. Getdim, gördüm, bir dərdə iki kərkör kökürtə kirpi var. Dişi kərkör kökürtə kirpi, erkək kərkör kökürtə kirpinin kürkünü yanmaqdansa, erkək kərkör kökürtə kirpi, dişi kərkör kökürtə kirpinin kürkünü yamayır. 9.28 saniyədə. Təkrarla. Getdim, gördüm, bir dərdə iki kərkör kökürtə kirpi var. Dişi kərkör kökürtə kirpi, erkək kərkör kökürtə kirpinin kürkünü yamamaqdansa, erkək kərkör kökürtə kirpi, dişi kərkör kökürtə kirpinin kürkünü yamayır. Hazırsan? Hazırım. Eləyəsə, başla. Getdim, gördüm, bir dərdə iki kər kör kökürtü kirpi var. Dişi kər kör kökürtü kirpi, erkək kər kör kökürtü kirpi kökürtü yamamaqdansa, erkək kər kör kökürtü kirpi, dişi kər kör kökürtü kirpi kökürtü yamayır. 8.79 saniyədə dedin, amma axırıncı sözləri yaxşı demədin. Düz demədi. Düzgün şəkildə çatdırmadığın üçün bir xal Ərmək İkəndə orta məktəbinin savaşçısına İki xal sizdə, iki xal da sizdə olduğu üçün mən yanıltmacı dedim. Mənim dediyim yanıltmacı təkrar edəcəksiniz. Dilim dilim olasınlar dilim, dedim dinmə, dilim dedi, dinməz idim, dindirdilər, dindim. Dim, dim. Axırıncı xal sənə gəldi, siz qazandığınız üçün sən başla. Hazırsan? Hə. Eləyəsə, başla. Dilim dilim olasan, ay dilim, dedim dinmə, dilim dedi, dinməz idim, dindirdilər, dindim mən. 3.31 saniyədə, əla, çox gözəl bir nəticə idi. Hazırsan? Hazıram. Eləyəsə, başla. Dilim dilim olasın, ay dilim dedi dilimə, dedi dinmə, dilim dindirdilər, dinim mən. 2.47 saniyədə, amma. Səhv oldu. Burada düzgün şəkildə demədin, düzgün şəkildə. Düz demədi. Bir dəqiqə, uşaqlar. Düzgün şəkildə bizə çatdırmadın, çünki çox tələsirsən və çox tələsəndə də sözləri yiyirsən. Yox, artıq o digər yarışmacıya haqsızlıq olar. Və bir xal sizə verilir, Ərmək İkəndə otomatiklərini çalışdırır. İkinci turumuzun qalibi isə Ərmək İkəndə orta məktəbinin savaşçıları oldu. Birinci turda Alışdigah kəndi orta məktəbinin savaşçıları, ikinci turda isə Ərmək İkəndə orta məktəbinin savaşçıları qazandılar. Ona görə biz üçüncü tura ehtiyac duyuruq. Bir neçə saniyə sonra birinci və ikinci turun qalibləri arasında üçüncü tur keçiriləcək. Artıq üçüncü turumuzun savaşçıları da savaş meydanımızdadır. Üçüncü turumuzda birinci və ikinci turumuzun qalibləri yenidən yarışacaqlar. Oyunun qaydaları artıq sizə məlumdur və hazırsınızsa, ikinci turda siz qalib olduğunuz üçün ilk olaraq səndən başlayacağım. Hazırsan, Nalə? Eləyəsə, başla. Sizin allı ballı qapaqlı bayquşun, bizim allı ballı qapaqlı bayquşun, sən necə allı ballı qapaqlı bayquş demiş. 4.16 saniyədə təkrarlamağa ehtiyac var. Xeyr. 4.16 saniyədə sən dedin. Hazırsan? Bir də təkrarlayırdı. Bir dəfə də təkrarla. Sizin allı ballı qapaqlı bayquşunuz, bizim allı ballı qapaqlı bayquşumuz, sən necə allı ballı qapaqlı bayquş demiş. Hazırsan? Eləyəsə, başla.
Sizin alı balı qapalı bayquşunuz, bizim alı balı qapalı bayquşumuz. Necə siz alı balı qapalı bayquş demiş? 6.93 saniyədə dedin. Ona görə bir xal Ərməki kəndi orta məktəbinin savadçısı Nailə Əliyevə təbrik edirəm. Gülçin, sənin yanıltmacın hazırdır. Hazırsan? Bəli. Elə isə, başla. 50-50-50-50 dəfə elədi. 1.35 saniyədə. Təbrik. 50-50-50 dəfə elədi. Nə? 50-50-50-50 dəfə elədi. Hazırsan? Elə isə, başla. 50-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 50
deydin. 1.35 saniyədə isə sən demişdin. Bir xal alışdıqaq kənd orta məktəbinin savaşçısı Gülçinə verilir. Təbrik edirəm. Nailə, sənin növbəti yanıtmacın hazırdır. Özünə hazırsan? Hə. Elə isə başla. Cücüləri cücülərə təpşirdilər, cücülər cücüləri beçə-beçə aşırdılar cücülər. 3.28 saniyədə. Təkrarlamaya ehtiyac. Təkrarlamaya ehtiyac var. Bəli, biz cücüləri cücülərə təpşirdilər cücülər, cücüləri beçə-beçə aşırdılar cücülər. Biz də təkrarlasın. Və sonuncu dəfə təkrarlayırsan yoldaşın üçün. Cücüləri cücülərə təpşirdilər cücülər, cücüləri beçə-beçə aşırdılar cücülər. Hazırsan? Elə isə başla. Cücüləri cücüləri təpşirdilər cücülər, cücüləri bircə-bircə aşırdılar cücülər. 4.53 saniyədə isə sən dedin yanıtmacı. Ona görə də bir xal isə Ərməki kənd orta məktəbinin savaşçısı Nailəyə verilir. Nailə, təbrik edirəm. Və sənin növbəti yanıtmacın hazırdır. Bəli. Özün də hazırsan? Bəli. Elə isə başla. Çəp keçib təpəyə keçib təpəyə keçib təpəyə gedər. 2.38 saniyə təkrarlamaq ehtiyac var. Xeyr. Bilirsən. Hə. 2.38 saniyədə. Hazırsan? Hə. Elə isə başla. Çəp keçib çəp keçib təpəyə keçib təpəyə gedər. Çəp keçib çəp keçib. Çəp keçib çəp keçib təpəyə keçib təpəyə gedər. Çəp keçib. 1.41 saniyədə. Və bir xal yenidən Ərməki kənd orta məktəbinin savaşçısı Nailəyə verilir. Təbrik edirəm. 3 xal Ərməki kənd orta məktəbinin savaşçısında, 1 xal isə sizdə olduğu üçün 3-cü turumuzun qalibi Ərməki kənd orta məktəbinin savaşçıları olur. Təbrik edirəm. Və sən də məyus olma, qabaqda neçə dənə yarışlar falan olacaq, onda qatılıb qalib ola bilərsiniz. 3-cü turumuzun və bugünkü verilişimizin qalibi Ərməki kənd orta məktəbinin savaşçıları oldu. Növbəti yarışmalarda görüşmək üzrə sağ olun, sağlıqla qalın.